İstanbul'da ise 27. Şərqi Aralıq Dənizi Beynəlxalq Səyahət və Turizm Sərgisi keçirilir. Müxtəlif ölkələri əhatə edən 300-dən artıq stendin təqdim edildiği sərgidə Azərbaycanın turizm imkanları da nümayiş etdirilir. Fevralın 9-una dək davam edəcək tədbir çərçivəsində milli stendimizdə 6 turizm şirkəti, 2 otel qrupu və aviaşirkət təmsil olunur. Sərgidə ziyarətçilərə Azərbaycanın turizm potensiallı məkanları, gastroturizm, şərabçılıq, eləcə də qış turizmi imkanları, dağ xizək mərkəzləri, maddi mədəni irs nümunələri, eləcə də işgüzar turizm imkanları haqqında geniş məlumat verilir. Türkiyə və digər ölkələrdən olan turizm sənayesi nümayəndələri ilə B2B formatlı görüşlər keçirilir. Bu bizim için çok vacip sergilerden biridir. Çünkü Türkiye'den gelen ziyaretçi sayı Azerbaycan gelme statistikasında ilk beşlikte yer alır. İndiki aktual mevzu olan COP29'dur. COP29'un necə keçiriləcəyi, harda və ümumiyyətlə bu haqda məlumat veririk. Sərginin son iki günü isə B2C, yəni birbaşa səyahətçilərə maraqlı olan hissədir. Burada insanların suallarına, Azərbaycanda hara gedə bilərlər, nə edə bilərlər, nə yiyə bilərlər, belə maraqlı suallara cavab veririk. İnternasyonal bir ortamdayız. EMİ Turizm Fuarı Akdeniz fuarı olarak da biliniyor. Çok yoğun bir katılımla başladı. Çok renkli, çok keyifli. Bütün illerimiz, ilçelerimiz, aynı zamanda dost ve kardeş ülkelerimiz burada. Fuarımız, Azerbaycan'ımız da çok keyifli.